11 октября 1941 11 октябрь 1941 yıl Azerbaycan İşleri Daxili İşlər Xalq Komissarının 01487 sayılı sərəncamına əsasən Azərbaycanda yaşayan almanlar 12 saat müddətinə Qazaxıstana sürgün olunsunlar. Kennen Sie die Leute in diesem Bild? Bu şekilde kimleri hatırlıyorsunuz? Ich bin der Enkel von Sholler. O değil, ben Scholler'in nevesiydim. Ve sen bu vakte kadar haradaydın? 70'indeki yolunuzu gözleyirəm. Benim anlamadığım... Biz axı nə etmişik? Siz çox şey eləmişsiniz. Çar Rusiyası dövründən Azərbaycanın sərvətini talan edirsiniz. Sən Sholler'in nəvəsi sən? Bist du der Onkel von Sholler? Hey, sağ ol. Ay göcəkşi. Uşaq yetirən Allah... Ruzusunu da yetirdi. Çar Rusiyasının paytaxtında şam yandırılanda biz Azərbaycanın dağ kəndində elektrik çəkmişik. İlk dəmir yolunu, teleqrafı, asfaltı da biz çəkmişdik. Bəs onlara niyə demirsiniz? Tarix boyu Əfqanistanda heç kim qələbə qazanmayıb. Nadir Şahdan başqa. Yedirin komada oldu. Atana son fahişimi çatlar. Raya. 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 Ne? Raya?